Məmmədova Zülfiyə, Narınc Psixologiya Mərkəzinin Ailə və Yeniyetmələr üzrə psixoloqu. Mən bugünləri sizə yeniyetməlik devri haqqında danışmaq istəyirəm. Yeniyetməlik devri insan devrinin ən önəmli bir devirlərini əhatə edir. Bu devir uşaqlıq devri ilə gənclik devri arasında olan bir zamana təsadüf edir. 10-15 yaş devrlərini və məktəb illərinin 5-8 siniflərini əhatə edir. Bu devirdə insan sanki sosial varlıq kimi, yenidən doğulmuş kimi özünü hiss edir və ətrafda nə baş verdiklərini dərk etməyə çalışır. Bu devirdə yeniyetmələrin bədənlərində baş verən fiziyoloji dəyişikliklər və onları çaşqın halına gətirir. Ümumiyyətlə, yeniyetməlik devri qızlarda oğlanlardan daha tez baş verir və daha tez başlayır. Və bu devirdə qızlarda bədənlərində baş verən dəyişikliklər, menstruasiya halları onlarda bir çaşqınlıq yaradır. Oğlanlarda isə səslərinin dəyişilməyi, fiziyoloji bədənlərində sızanaqların çıxmağı, üst tərəfinin, alt tərəfinin uzanmaları, əllərinin, çənələrinin uzanması onlarda belə bir çaşqınlıq yaradır. Və bu fiziyoloji dəyişiklik yeniyetmələrdə psixoloji gərginliyə də gətirib çıxardır. Və bu məqamda yeniyetmələr özlərini sanki bir boşluqda hiss edirlər və bunlarda mən konsepsiyası önə çıxmağa başlayır. İndiyə qədər əgər hər bir şeyi valideynlərin göstərişi ilə edirdilərsə, bundan sonra onlar özlərini daha sərbəst, daha azad olmaqlarını istəyirlər və bu məqamda valideyni arxa planda görmək arzusu onlarda yaranır və özlərini təsdiq etməyə, ətrafda baş verənlərin özləri tərəfindən suallara cavab axtarırlar və özləri həll etməyə çalışırlar və sanki bunlarda bu devirdə yaşlılara meyillik, özlərini daha çox böyük görmək arzusu yaranır. Psixoloji gərginliyin baş verdiyi bir devirdə valideynlər çox vaxt uşaqların bu gərginliyini başa düşmədiklərinə görə çox zamanlar onlarla şiddət göstərir və onlarla daha kobud rəftarlar edirlər və valideynlərin məlumatsızlığı ucbatından bu devirlərdə, yeniyetmələrdə böhranları gərgin keçir. Ümumiyyətlə, yeniyetmələr birinci böhran devrini daha rahat, daha ailədə sakitçilik, sabitçilik olarsa daha rahat keçirirlər və ikinci böhrana da daha rahat keçə bilirlər və özlərini sosial varlıq kimi təsdiq edə bilirlər. Bu məqamlarda valideynlər nə etməlidirlər? Valideynlər yeniyetməlik devrində uşaqları ilə daha mehriban, onların arxa planda olduqlarını hiss edərək qəzəblənmədən özləri istəkləri ilə, uşaqlarının istəkləri ilə onlarla dost olub və özlərini onların dostu kimi hiss edərək, onların dostu kimi sübut edərək özlərini onların önündə göstərməyə çalışmalıdırlar. Ümumiyyətlə, yeniyetməlik devrində uşaqlar valideynlərə nisbətən daha gərgin olurlar və valideynlər bu məqamlarda uşaqlarını daha çox başqaları ilə müqayisə edirlər və başqalarına nümunə göstərməyə çalışırlar. Lakin bu devirdə mən düşünürəm ki, sendviç terapiyasından istifadə edərək bu gərginliyi daha rahatlıqla aradan qaldırmaq olar. Məsəl üçün, mənfini müsbətə yönəldərək, məsəl üçün, müsbət, mənfi, sonra da yenə müsbət, yəni sendviç terapiyasında çörək, arasında başqa bir yiyəcək bir şeylər və üstündə yenidən çörək. Yəni uşağın, tutaq ki, uşaq yalan danışıb, onu danlamadan, onu başqa birileri ilə müqayisə etmədən aradan qaldırmağın birinci onun müsbət etdiyi hərəkətləri onun yadına salmaq. Axı, sən əvvəllər heç yalan danışmırdın, sən əvvəllər başqa cür idin, sən əvvəllər daha hər şeyi valideynlərə vaxtında söyləyirdin.
Bu müsbət və sonra mənfiyə doğru yönəldirik. Bəs sən nə əcəb indi yalan danışmağa başlamısan, hər şeyi evdən gizlədirsən və heç nəyi heç kimlə paylaşmırsan və sonra yenidən stimul verərək mən başa düşürəm ki, sən bir də belə bir şeylər etməyəcəksən və mən səni daha yaxşı, daha ağıllı görmək istəyərəm. Deyərək bu terapiyadan həm məktəbdə müəllimlər və ailədə də valideynlər istifadə edə bilərlər. Ümumiyyətlə, bu dövrdə yeniyetmələrin daha çox ünsiyyətə tələbatı olur və onlar danışmaq, çox, onlarda yaranan suallara cavab axtarırlar və bu dövrdə əgər valideynləri onlarla yaxınlıq etməzlərsə, onlar bu sualları başqa bir tərəfdən, başqa bir yerdə axtarırlar və özlərindəki o boşluğu doldurmağa çalışırlar və bu məqamlarda da əgər valideynlər bu boşluğu doldurmasalar, yeniyetmələr özlərinə başqa tərəfdən dost axtarırlar və bu dost axtarışı da yaxşı və pis ola bilər və onları daha pis tərəfə uçuruma apara bilər. Biz bilirik ki, hər zaman mənfilər müsbəti daha çox özünə çəkir və insanlar həmişə mənfiyə tərəf meyilli olurlar. Daha çox bu yeniyetməlik dövründə olur. Ona görə də bu məqamları valideynlər daha diqqətli olmalıdırlar və uşaqlarındakı o gərginliyi gördükləri halda onu həmin bir məktəbdə məktəb psixoloqlarına və yaxud da ki, mərkəzlərdəki psixoloqlara müraciət edərək dəstək almaqları məsləhət görülür. Və bu məqamda təkcə yeniyetmələr özləri yox, valideynlər özləri də psixoloji dəstək alsalar daha yaxşı olardı.